Bəzi şəhər və rayonlarda iyaşə müəssisələri haqqında bəs etdiyimiz qaydalara və məhdudiyyətlərə məhəl qoymayıb və müəyyən edilmiş iş rejimi pozub. Daxili İşlər Nazirliyi tərəfindən bir neçə bu tipli fakt aşkarlanıb. Bundan başqa Bakı şəhər icra hakimiyyəti isə bir neçə kafe və restoranda qəlyan çəkilməsinə icazə verildiyini müəyyən edib. Daxili İşlər Nazirliyindən bildirilib ki, tətbiq olunan məhdudiyyətlər Vətəndaşlar tərəfindən bütövlükdə anlayışla qarşılanır. Dövlətin həyata keçirdiyi əlaqədar tədbirlər dəstəklənir. Lakin respublikanın bəzi şəhər və rayonlarında ayrı-ayrı yaşayış müəssisələrinin sahibləri müvafiq obyektlər üçün müəyyən edilmiş iş rejimini pozaraq saat 21:00-dan sonra fəaliyyətlərini davam etdirməyə cəhd göstəriblər. Həyata keçirilmiş nəzarət tədbirləri ilə həmin obyektlərin fəaliyyəti dayandırılıb, onların sahiblərinə bu məkanlar üçün müəyyən edilmiş qaydalara əməl olunmasının vacibliyi izah edilib. Bununla yanaşı Bakı şəhər ticarət və xidmət departamenti rayon polis idarələrilə birlikdə paytaxtın ictimai iaşa bölgələrində kafe və restoranlarında qəlyan çəkilməsinin qarşısının alınması məqsədilə reydlər həyata keçirib. Bakı şəhər icra hakimiyyətindən verilən məlumata görə, qəlyan çəkilməsinin bir sıra virus infeksiyalarının yayılmasına səbəb olacağı barədə müvafiq xəbərdarlıqların olmasına baxmayaraq, bəzi obyektlərdə qəlyan çəkilməsinə icazə verildi aşkarlanıb. Bu neqativ hallar paytaxtın müxtəlif ərazilərində yerləşən 6 i yaşayış obyektində qeydə alınıb. Departament rəsmiləri və hüquq mühafizə orqanları tərəfindən belə obyektlərin sahiblərinə ciddi xəbərdarlıq edilib. Heydər Məmmədov, ATV xəbər